Bu gün dünyaya baxışda Vladimir Putin iqtisadiyyat və müxalifət partiyalarına müraciət edir. Koxyano Suriyaya dair bəyanat açıqlayır. İndoneziyada 8.6 bal yüzündə zəlzələ olur. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Baş nazir Vladimir Putin Rusiya vətəndaşlarını minlərlə insanlı nümayişləri sürükləyən və nəticədə millətin parçalanmasına gətirib çıxaran siyasi kin-küdrətdən el çəkməyə çağırır. Cənab Putin seçkilərdən sonra yüksəlmiş emosiyanı və siyasi müharibəni geridə qoymağın zamanı çatdığını dilə gətirib. O əlavə edərək bildirib ki, indi bütün siyasi partiyaların məqsədi quvvetlərini toplayaraq Rusiya vətəndaşlarının güzarandıranını yaxşılaşdırmaq yolunda bərabər çalışmaqdır. Страна прошла через напряжённый период выборов. Bugün Vladimir Putin parlamentin aşağı palatası, Dövlət Duması qarşısında baş nazir qismində sonuncu illik çıxışını edib. May ayının 7-si o 3-cü dəfə prezidentlik üçün and içmə mərasimində iştirak edəcək. Baş nazir Putin eyni zamanda son illər ciddi çətinliklərlə üzləşən Rusiya iqtisadiyatına diqqətini yönəldəcəyini deyib. Beynəlxalq elçi Kofi Annan deyib ki Qoyulan müddətin sonuna 24 saat qalmış Suriya hökuməti onu atəşkəsə hörmət ediləcəyinə əmin edib. Cənab Ananın sözlərinə görə, o bütün tərəflərin atəşkəsə əməl edəcəyi barədə təminat almağa çalışıb. BMT-nin keçmiş baş katibi bu gün Tehran'da xarici işlər naziri Əli Əkbər Salih ilə danışıqlardan sonra jurnalistlərə açıqlama verir. İranda o Suriyada zorakılıqlara son qoyulmasını Qəməşkin strateji müttəfiqi ilə müzakirə edib. Cənab Anan deyib ki, Salehi onun 6 mərhələli planını dəstəkləyib. Bərazilaşıb ki, coğrafi məkan səbəbi ilə Suriyada hər hansı yanlış addım ağla gəlməz nəticələr verə bilər. Allahu akbar! Dünən partlayış təhlükəsi barədə xəbərdarlıq aldıqdan sonra Koreyanın sərnişin təyyarəsi məcburi Kanada'nın hərbi bazasına eniş edib. Vancouver şəhərinin Binophak hava limanından Seul'a uçan Boeing 777 sərnişin təyyarəsi cəmi 25 dəqiqə idi ki, havaya qalxmışdı. Hücum təhdidi ilə Birləşmiş Ştatlardan zəng gəldi. Bundan sonra Boeing 777 ABŞ-ın 2F15 qırıcı təyyarəsinin köməyi ilə yaxınlıqdakı Vancouver adasındakı Comox hərbi bazasına endirildi. Karyə hava yollarının bildirdiyinə görə, yerə endirildikdən sonra təyyarədə yoxlanışlar aparıldığından, uçuş 2 saat gecikdirilmişdir. Avaş geoloji axtarışlar təşkilatının rəsmiləri bu gün İndoneziyanın şimal-qərbində 8.6 bal gücündə zəlzələnin baş verdiyini deyir. Zazala Hindistan okeanının ətrafı ölkələrində tsunami qorxusuna səbəb olub. Zazala Açə vilayətində ən böyük şəhər və paytaxt olan Banda Açə şəhərinin cənub-qərbindən 430 kilometr məsafədə 22 kilometr dərinlikdə baş verib. İndoneziya televiziyası xəstəxanadan xəstələrin evakuasiya edildiyini və vətəndaşların yüksəklikləyə doğru hərəkət etdiyini nümayiş etdirib. Sakit Okean Tsunami Xəbərdarlıq Mərkəzi 28 ölkəyə və Hindistan okeanının sahilində yerləşən ərazilərə tsunami təhlükəsi barədə xəbərdarlıq edib. Mərkəz bu həcmdə zəlzələnin geniş və dağıdıcı tsunami yarada biləcəyi barədə xəbərdarlıq edib. Lakin mərkəz tsunaminin həqiqətən də baş verdiyini təsdiqləməyib. Günümün xəbərləri və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsi.web sayfasında izləməyi unutmayın. Ünvanımız 3w.amerikaninsesi.orgdur. Bunlarla Vaşinqtondan verişimiz başa çatır. Sizinlə efirdə mən Bəxtiyar Zamanov idim. Sağlamat qalın.